Dünyada koronavirus pandemiyasının devam ettiği bir vaxtda bütün ölkələrdə diqqətlər vaksinasiya prosesinə yönəlib. Artıq Azərbaycan da daxil olmaqla bir sıra ölkələrdə bu proses devam edir. COVAX təşəbbüsü mövcuddur ki, bu təşəbbüs üzv ölkələrin vaxtında vaksinlərlə təmin olunmasına, vaksinlərin ölkələr arasında ədalətlilik və əlçatanlıq prinsipinə əsasən bölüşdürülməsinə görə öhdəlik götürüb. Amma təəssüflər olsun ki, COVAX üzərinə götürdüyü öhdəliyi yerinə yetirə bilmir. İnkişaf etmiş bir çox ölkələr tələbatdan artıq vaksin aldığı halda inkişaf etməkdə olan bir sıra ölkələrin təminatında problemlər yaranır. Müzakirələrimizi Ümumdünya Səhiyyə Təşkilatının Qafqaz üzrə media təmsilçisi Kamran Qasımovla davam etdiririk. Salam Kamran. Hər vaxtınız xeyir. Kamran, sən Ümumdünya Səhiyyə Təşkilatının demək olar ki, bütün mətbuat konferanslarında iştirak eləmsən bir oranın təmsilçisi kimi. COVAX-ın öz öhdəliyini yerinə yetirməməsinin əsas səbəbi nədir? Bilirsiniz, əvvəla biz bu səbəbi göstərməzdən qabaq bir qədər əvvələ qayıtmalıyıq. Çünki mən elə son mart ayının 5-də iştirak etdiyimiz demək, mətbuat konferansında da, yəni çoxdur mətbuat konferansları, amma mən konkret, belə deyək ki, bir mətbuat konferansını hədəflənmək istəyirəm. Orada mən həmin məsələni qaldırdım ki, nə üçün biz COVAX layihəsinə töhfə verdiyimiz halda, ümumiyyətlə pandemiya başlayanda Ümumiyyə Səhiyyə Təşkilatının dəstəkləyən ölkələrdən, orada deyək ki, çox az ölkələr yəni dəstəklədi maliyyə baxımından, biz 5 milyon pul ödədik, yəni birinci mərhələdə. Və bu əslində çox müsbət bir addım idi, yəni Azərbaycan tərəfindən. Və nəzərə alaq ki, Azərbaycan bundan əlavə 30 ölkəyə də öz yardımını göstərir. Və COVAX layihəsi də məhz Ümumiyyə Səhiyyə Təşkilatının təşəbbüsü nəticəsində yaranmış bir layihədir, proqramdır. Və biz də dekabr ayında, ötən ilin dekabr ayında bura 21 milyon dollar töhfə vermişik. Yəni, bu hamısı faktlar var və biz bunu da səsləndirdik həmin iclasda. Amma çox təəssüf ki, Ümumiyyə Səhiyyə Təşkilatının media ofisi və əlbəttə ki, mətbuat konferanslarında birbaşa iştirak edən rəhbərlik birbaşa bu sualdan yayındılar. Yayınırlar. İndi mən o sizin qaldırdığınız məsələyə gəlib çıxmaq istəyirəm. Əslində, nə baş verir? Gəlin, bunu biz aydınlaşdıraq. Məsələ burasındadır ki, deməli, belə bir təxminən birlik var, qrup var, NKO deyirlər. Orada, deməli, dünyanın bir çox məşhur tibb şirkətləri fəaliyyət göstərir. Yəni, onların, belə deyə, toplumudur. Britaniyadan Oxfam-dır, Global Justice Now-dur və s. Bunlar keçən il hələ həyəcan təbili çaldılar ki, necə ola bilər ki, noyabr ayında, təsəvvür edirsiniz, noyabr ayında, 2020-ci noyabr ayında 14% dünya əhalisinin yaşadığı ölkələr 53% vaksin ehtiyatını alıblar. Artıq alıblar. Alıblar. Bunu rəsmi olaraq, demək, NKO bildirdi və bildirdi ki, biz əslində Air Finance-i belə bir təşkilat da var. Onların dil sorğusuna əsasən biz sosial sorğu deyirlərdə aparmışıq və məlum olub ki, əslində yaxın bir il ərzində dünyada 67 ölkə vaksin defisitindən əziyyət çəkəcək. Və bu ölkələrin də, 67 ölkənin də əsasını məhz bir qədər inkişaf etməkdə olan, yəni ki, inkişaf etməkdə olan və vəziyyəti acınacaqlı olan ölkələr təşkil edəcək. Afrika ölkələri, Asiyanın bəzi ölkələri və s. Məsələ burasındadır ki, o ölkələrin tədarük etmək imkanları yoxdur. Biz, Azərbaycan hökuməti böyük bir addım atdı, özünü soğurtaladı, COVAX-a töhfə verməsinə baxmayaraq, Çindən vaksinlər aldı. Və bugün həmin vaksinasiya prosesi gedir. Hətta Ümumiyyə Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi də konkret bildirirdi ki, yanvar ayından başlayan vaksinasiya prosesi uğurla gedir. Orada da iki mərhələ vardır. Birinci vaksin, ikinci vaksin. Və bu nə nəticəsidir? Bu COVAX platformasının nəticəsi deyil ki. Bu birbaşa Ümumiyyə Səhiyyə Təşkilatının COVAX layihəsində qoşulan, amma özünü soğurtalayan Azərbaycanın müdrik addımıydı. Öz vətəndaşlarının sağlamlığını qorumaq üçün. Amma üst faktiki olaraq sualdan yayınır. Mən sizə bir fakt göstərmək istəyirəm. Mart ayının 3-ü. Demək, mən İrina Mazur, bu xanım, deməli, COVAX layihəsinin, media ofisinin nümayəndəsidir. İrina Mazura biz müraciət yazırıq ki, hörmətli xanım Mazur, biz COVAX layihəsinin təşəbbüsçülərindən biriyik. Biz xahiş edirik ki, həmin layihə ilə bağlı siz bizə məlumat verəsiniz ki, nə üçün biz Azərbaycan tərəfi hələ də bu vaksinləri almamışıq.
Hərçənd onu da mən haşiyə çıxıb qeyd edeyim ki, Ümumiyyə Səhiyyə Təşkilatının bu təşəbbüsü artıq yarananda, yəni Ümumiyyə Səhiyyə Təşkilatı COVAX-ın təsisçilərindən biridir, belə deyək. Və bu təşəbbüsə qoşulanda qeyd eləmişdilər ki, artıq 2 milyard vaksin 2021-ci ilin sonunda tam olaraq təmin olunacaq dünya üzrə. Nə baş verdi? Yəni, bugün artıq mart ayının sonlarıdır. Biz, məsəl üçün, şəxsən öz nümunəmizdə bu verilən vədin elə vəd olduğunu gördük. Digər tərəfdən, həmin bu xanım Mazur mənə həmin gün məktub yazdı ki, təşəkkür edirik diqqət göstərdiyinizə görə, amma çox təəssüf ki, biz sizinlə söhbət edəcək hər hansı bir şəxsi tapa bilməyəcəyik. Yəni, müsahibə verə bilməyəcəyik. Maraqlı məqam birisi nədən ibarətdir? Biz indi Real TV olaraq mütəmadi Ümumiyyə Səhiyyə Təşkilatından işləyirik, yəni ümumiyyətlə Cənubi Qafqazda və biz nəyin şahidi olduq? Birbaşa verilən öhdəliklərdən qaçmaq özünü artıq konkret proqramlaşdırılmış bax, bu media ofislərin standart cavablarında göstərir. COVAX faktiki olaraq Azərbaycan qarşısında öhdəliyini yerinə getirməlidir. Vəziyyət gərgindir. Yəni, baxmayaraq ki, vaksinasiya gedir, peyvətlənmə prosesi gedir. Amma fikir verirsiniz, Azərbaycanda da artıq yoluxma sayı artmaqdadır. Deməli, tədbirlər görülməlidir. Və COVAX bunu da çox gözəl bilir. Və mən sizə bir şey də qeyd edeyim, Katerə. Demək, ümumiyyətlə, Ümumiyyə Səhiyyə Təşkilatının mətbuat konferanslarında və biz onlarla, belə deyək, onların media ofisindən mütəmadi olaraq müsahibələr də eləyirik. Hətta pandemiya başlarında daha çox geniş şəkildə müsahibələr apardıq. Cavablar həddindən artıq get-gedə, mən bunu müşahidə etdim, həddindən artıq ümumi şəkilə xarakter aldı. Hərçənd, yenə deyirəm, Azərbaycan öz dəstəyini göstərmişdi, Azərbaycan kasıb ölkələrə yardımını göstərmişdi və bunu da onlar qiymətli. Amma sonralar artıq ikili standartlar işə düşür. Bu ikili standartların da işə düşməsi özünü məhz son mətbuat konferanslarında da göstərdi ki, mən orada faktiki olaraq sual ünvanladım. Yəni, bax, elə bu kadrlarda da görürsünüz. Michael Ryan, icraçı direktorudur üstün, Tedros Ghebreyesus və onun köməkçisi bu sualı cavablandırdı və nə əsaslandırdılar? Ki, müəyyən qaydalar var, güya o qaydalara əməl olunmalıdır. Orada vaksinlərin konkret təqdim olunma tarixləri var. Ondan sonra müəyyən bir zaman lazımdır, yəni həddən artıq çoxdur, belə deyək, yerinə yetiriləcək işlər, yəni öhdəliklər. Ona görə, amma yaxın vaxtlarda, hətta bu söz orada deyildi ki, yaxın vaxtlarda, elə bu ay ərzində vaksinlərin çatdırılması baş tutacaq. Mən başqa bir məsələyə diqqətinizi yönətmək istəyirəm. Elə təxminən mart ayının əvvəlində üstün Avropa bürosu, yəni Avropa regional bürosu, onun rəhbəri doktor Hans Kluge özünün ənənəvi mətbuat konferansında çıxış etdi və dedi ki, bu ayın, daha doğrusu mart ayının sonuna qədər, daha doğrusu hətta 2 həftə, yaxın 2 həftə ərzində Azərbaycana vaksinlər gətiriləcək. Bu, bütün Azərbaycanın media resurslarında tirajlandı və göründü ki, bu yalandı. Göründü ki, bunlar bunu etmək fikrində deyirlər və ikili standartlara başvurublar. COVAX əsas gətirir ki, Azərbaycan Çindən vaksin aldığı üçün bu proses gecikir. Bilirsiniz, əslində elə bir öhdəlik yoxdur ki, biz haradansa vaksin almışıq. Çünki, baxın, mən məsələni daha biraz kökünə qayıtmaq istəyirəm. Məsələ burasındadır ki, Ümumiyyə Səhiyyə Təşkilatının media ofisinin nümayəndələri dəfələrlə bizim müsahibələrimizi, yəni arxivdə girib Real TV-nin elə media hesablarında baxa bilərlər, YouTube səhifəsində izləyə bilərlər. Orada həmişə qeyd olunurdu, mən həmişə sual verirdim ki, biz tutaq ki, vaksinlər gələcək, hələ vaksinlər onda başdan gəlməmişdi, peyvəntlənmə prosesi getməmişdi. Biz nə edə bilərik? Biz nə edə bilərik? Biz haradan vaksin almalıyıq? Siz hansı vaksini təsdiq eləmişsiniz? Hansına patent vermişsiniz? Hansı ölkələrin? Orada deyilirdi ki, 5 peyvənd var, onun 3-ü artıq keçib növbəti mərhəliyə, 2-si qalıb, 1-i. Hətta orada deyildi ki, son mənə verilən cavablardan biri xatirə, çox maraqlı bir cavabdır. Dedilər ki, istədiyiniz ölkədən ala bilərsiniz. Yəni, biz orada heç bir məhdudiyyət qoya bilmərik. Və bu da şübhəsiz ki, Azərbaycanın COVAX platformasına qoşulmasına hər hansı bir əngəl törədə bilməz. Bunun hüquqi cəhətdən heç bir əsası yoxdur. Çünki faktiki olaraq Azərbaycan özü qərar qəbul edir, özü-özünü maliyyələşdirir mübarizədə faktiki olaraq və özü də yardım elədi Ümumiyyə Səhiyyə Təşkilatına və COVAX platformasına qoşulanda da biz ora 21 milyon dollar töhfə vermişik. Bunu ötən il dekabr ayında Xarici İşlər Naziri Ceyhun Bayramov da bəyan etmişdi. Və belə olduğu təqdirdə bizim gedib tutaq ki, özümüzü, necə deyim, sığortalamaq üçün. Həm də, bilirsiniz, burada bir pandemiyanın vəziyyəti var, dərəcəsi var. Orada mənim dəqiq yadımdadır ki, müsahibədə onların media ofisinin nümayəndəsi bildirdi ki, pandemiya vəziyyətindən asılı olaraq
ölkələr özünü sığortalaya bilir. Yəni, tutaq ki, mən bu layihədə üzrə vaksin hələ gəlmiyor, amma mən başqa bir vaksini gətirə bilərəm. Bilirsiniz, bu bazar iqtisadiyyatının bir növüdür də, yəni bazar iqtisadiyyatının bir şəraitidir. Və bunu heç kəs bizə qadağan eləyə bilməz. Sadəcə olaraq, bugün, məsəl üçün, biz baxırıq, bax, elə onların özlərinin qeyd etdiyi kimi, yəni özlərini deyəndə ki, elə qərb mənbələri də bax bildi qeyd etdi ki, yəni orada Frontline AIDS var, Global Justice nadır. Onlar deyir ki, necə ola bilər? Noyabr ayının sonlarında artıq dünya ehtiyatının 53%-i 14% yer kürəsi əhalisinin yaşadığı məkanlarda cəmlənib. Başa düşürsünüz bu nə deməkdir? Və bunu Azərbaycan prezidenti İlham Əliyev də dəfələrlə bildirdi. Qoşulmama hərəkatının sədri kimi də bu məsələni qaldırdı ki, Afrika ölkələrinə ümumiyyətlə, belə deyək də, vaksinlərin ümumiyyətlə gəlib çatması biraz problemdir. Yəni, elə Afrika ölkələri var ki, peyvənd prosesi ümumiyyətlə heç orada başlamayıbdır. Bu nəyin nəticəsidir? Təsəvvür edin ki, bu konkret Kanada yaxud başqa ölkələr vaksinləri alırlar, ehtiyat olaraq saxlayırlar. Amma axı burada bir məqam var. Siz bu vaksinləri alırsınızsa, konkret ölkələrin öz insan ehtiyatları nəzərə alınmalıdır. İnsan ehtiyatları nəzərə alınmadan küllü miqdarda vaksinlər alınır. Deməli, vaksinlərin pay bölgüsündə ədalətsizlik yaranır. Amma mən sizə onu da deyim ki, hələ ötən ilin sentyabr ayında biz Ümumiyyə Səhiyyə Təşkilatının mətbuat konferansında iştirak edərkən orada belə bir maraqlı məqam oldu. Orada deyildi ki, bizim təsisçisi olduğumuz, bizim təşəbbüs, demək, təşəbbüsünə qoşulduğumuz COVAX layihəsi ədalətli prinsiplər əsasında dünya ölkələrinə vaksinlər, peyvəndlərin çatdırılmasını təmin edəcək. Nə baş verir? Heç bir ədalət yoxdur. Çünki artıq, belə deyək ki, birinci rüb, yəni ilin, 2021-ci ilin birinci rübü artıq sona çatmaq üzrədir. Aydın məsələdir. Və birinci rüb sona çatıb, amma hələ ki, biz bunu almamışıq. Üstəlik, təsəvvür edin ki, Azərbaycan almasaydı Çindən həmin vaksini, görün nə baş verərdi. Və bu, Azərbaycanın böyük addımı idi. Ki, yəni biz artıq sığortaladıq. Ki, baxın, əhalimizin sayı var, müəyyən mənada. Artıq yarım milyondan çox insan vaksin. Və bilirsiniz, burada Azərbaycanın müdrik bir addımından ibarətdir ki, biz təkcə öz vətəndaşlarımız üçün danışmadıq. Prezident həm də qoşulmama hərəkatının sədridir. O qoşulmama hərəkatının sədri kimi? Qoşulmama hərəkatına üzv olan Afrika ölkələrinin və başqa kasıb ölkələrinin də orada peyvənd almaq imkanları barədə danışdı ki. Yəni, bu, bilirsiniz, nədən ileri gəlir? Baxın, əgər Ümumiyyə Səhiyyə Təşkilatının regional bürosu, Avropa bürosu, mən yenə təkrar eləmək istəyirəm, Hans Kluge öz mətbuat konferansında faktiki olaraq, belə deyək də, yəni virtual da olsa, bunu bütün jurnalistlər, yəni bir il ərzində artıq biz bu təcrübəni keçdik. Əgər o bəyan eləyir ki, iki həftədən sonra Azərbaycana bu vaksinlər, bu peyvəndlər çatdırılacaq və artıq mart ayının üçündən bu yana görün nə qədər keçib, daha doğrusu ikisindən. Artıq iki həftədən də çox vaxt keçibdir. Yəni, hələ bir danışıq da yoxdur ki, nə vaxt bu çatdırılacaq. Və mən son bir məsələdə istəyirəm diqqətinizi yönəldim ki, orada konkret olaraq, bax, son müddətdə biz nəyi müşahidə elədik? Ümumi fikirlər, ümumi sözlər. Məsəl üçün, bizlə danışılı bir sual veririk konkret Azərbaycanla bağlı. Azərbaycanla bağlı rəqəmlər biz görürük orada, məsəl üçün, nümayəndələr. Baxırlar ki, bizdə rəqəmlər köhnədir, yeni rəqəmlər biz deyə bilmərik, biz yerli səviyyədə buna cavab verə bilmərik. Aydın məsələdir ki, Azərbaycanda Ümumiyyə Səhiyyə Təşkilatının nümayəndəliyi var, bu fəaliyyət göstərir. Amma bilirsiniz, əlbəttə ki, mərkəzi qərargah, mərkəzi ştab deyək, onlar bütün informasiyalara malik olmalıdırlar. Çünki mətbuat konferansı konkret qərb yaxud ümumilikdə inkişaf etmiş ölkələr üçün deyil axı. Mətbuat konferansı bütün ölkələr üçündür. Ya burada birisi hazırlıqlıdırlar, sadəcə Azərbaycanla bağlı, ümumiyyətlə, sualdan yayınmağa çalışırlar. Yəni, biz bunun açıq deyirəm ki, mən şəxsən bunun hər dəfə şahidə olmuşam. Ümumi fikirlər, ümumi sözlər, hansılar ki, yəni biz onları doğrudan da bilirik. Yaxud biz, məsəl üçün, müsahibələr eləyəndə də görürük ki, sosial məsafə məsələləri əsas gətirilir ki, siz sosial məsafəni belə saxlayın, əlləri yuyun və s. Yəni, bunlar ümumi məsələlərdir, bunlar gülünç məsələlərdir. Amma strateji və siyasi əhəmiyyət kəsb eləyən, siyasi aspekt kəsb eləyən məsələlərdən yan keçirlər. Halbuki, bəli.
Kəmal, siz də bayaq qeyd elədiniz ki, Prezident İlham Əliyev çıxışlarında dəfələrlə vaksinlərin ölkələr arasında ədalətlik prinsipinə bölünməsi məsələsinə toxunub və qoşulmama hərəkatının rəhbəri kimi bu məsələni qaldırıb və təsadüfü deyil ki, məhz Prezidentin səyləri nəticəsində BMT COVID-19 ilə bağlı Azərbaycanın irəli sürdüyü qətnaməni, təşəbbüsü dəstəkləyib və qətnamə qəbul edib. Ümumiyyətlə, bax, bu qətnamədən sonra nəyinsə dəyişəcəyinə inanırsınızmı? Əvvəla mən onu deyim ki, Azərbaycan əslində elə pandemiyanın qeyd etdiyimiz kimi ilk günlərindən faktiki olaraq mübarizənin ön sıralarında oldu. Hər dövlətdə, hər belə deyək, ölkə bu addımı atmadı. Yəni, biz faktiki olaraq özümüzün təhlükəsizliyimizdən savayı, dünya ölkələr, dünyanın bu bəladan xilas olması üçün özümüzü irəli verdik bir dövlət olaraq. Və bu çox böyük bir addım idi. Və mütəmadi olaraq, bəli, prezident öz çıxışlarında bildirdi ki, vaksinlər ədalətsiz bölünür. Və xüsusilə Afrika ölkələrini, kəsib ölkələri qeyd etdi və bundan sonra, BMT-nin qətnaməsindən sonra bilirsiniz, nəyinsə dəyişməsini biz necə proqnozlaşdıra bilərik? Əvvəla qeyd eləyək ki, Ümumiyyə Səhiyyə Təşkilatı BMT-nin bir qoludur, bir nüfuzlu təşkilatıdır. Onun səhiyyə siyasətini həyata keçirən, səhiyyə siyasətini yürüdən bir təşkilatdır. Və əgər Ümumdünya Səhiyyə Təşkilatı BMT-nin bu qətnaməsindən sonra hər hansı bir nəticə çıxartmayacaqsa, yəni ədalətli bölgü, hansı ki özü vəd eləmişdi, keçən ilin sentyabr ayından bəri, hətta ondan da bəlkə əvvəl mən sizə deyim, hətta yay aylarında da bildirilirdi ki, vaksinlər hazır olacaq, çünki biz onu mütəmadi izləyirdik vaksinlərin təqdim olunması, hətta hansı vaksinlərin patentə təqdim olunması prosesini də biz izləyirdik. Mütəmadi hər həftə bizə deyirdilər ki, məsələn, 20 ölkə verib, 16-sı qalıb, 16 ölkədən 11-ini seçmişik və əgər qalıb artıq bu məsələ gəlib yetişib o həddə ki, artıq dünya dövlətləri bundan narazıdır və BMT səviyyəsində bu qətnamə qəbul olunursa, hesab edirəm ki, Ümumiyyə Səhiyyə Təşkilatı bundan ciddi dərs çıxartmalıdır və dərs çıxartmayacağı təqdirdə Ümumiyyə Səhiyyə Təşkilatına olan maraq, olan inam, etibar itə bilər. Bu, birmənalı şəkildə belədir. Çünki son mətbuat konferanslarında da tək bizə yox, bir çox jurnalistlərə verilən cavablar bunu sübut edir. Təşəkkür edirəm, Kamran. Çox sağ olun. Sağ olun. Qonağımız Ümumdünya Səhiyyə Təşkilatının Qafqaz üzrə media təmsilçisi Kamran Qasımov idi. Biz COVAX-ın üzərinə götürdüyü öhdəliyi yerinə yetirə bilməməsindən və dünya ölkələri arasında ədalətsiz vaksin bölgüsündən danışırdıq. Görüşənədək.